162 gün. Zümrüt 162 gündü müəmmalı şəkildə yoxa çıxıb. Qeyb olub. Sözün əsl mənasında qeyb olub. Təsəvvür edirsiniz, sözün əsl mənasında bu adam qeyb olub. Mən dünən sənin canlıların çıxdı qarşıma bir-iki yerdə. Gördüm nəsə belə yeməkdən falandan şikayətlənirsən. Sən yeməyin yoxdur, Zəfur dünənki zar yemək. Siz mənə də plus mən pişir düşürə bilmirəm Zahar müəllim. İkinci mərtəbə. Deyərdin ki, gecənin bir şəhərində ürəyim nə istəyir alım gətirim sənin üçün. Allah eləməsin. Sən onu bilirsən mənə... ki, sənin bir sözün mənə kifayətdir. Mən orada ağzım açıq. Mən də pişir gətirə bir şey ürəyim istəsə deyinə. Heç kimə yemək istəmirəm. Orada mənə canlı dahlar deyir ki, yaxın olanlar varsa anneyə yeməkdən, puldan dəstək olar. Yəni siz mənə verdiniz, yəni eləyə bilmirəm, çıxıb düşə bilmirəm, araba işlədə bilmirəm orada. Yəni mən belə narahatçılıq. Deyərdin, rahat yeməklər gətirərdin sən. Yox, ona sözdür. Mən yox, ona deməkdir. Elçin indən sonra nə yemək lazımdırsa alırsınız Anna üçün. Rahat-rahat. Gündəlik orada da yemək olur da. Orada istəyə bilərsən, gətirsinlər sən. Orada içərdə yoxdur. Saat neçədə açmışdın sən? 2-də. Gecə 2-də mən yemək istəməmişəm. O kim deyir? Sən də acəb. Yox, gecə 2-də mən yemək istəm. Neçə olardı? Yox. 2-nin yarısı. Gün ortaydı Azar müəllim. Gecə mən canlıda harda olmuşam. 2-nin yarısında ürəyin yemək istəyib Zəhvur ardın ki, Azar müəllim. 2-nin yarısı da açmışam mənə yemək. Mənim bir dənə mamam tapılsın. Mən elə gün ol ki, yavan çörək yemişəm. Sonra bir-iki şeylər də demirsən, anla canlı. Kimə? Mənə şikayətim var. Sizdən yox. Özün də yaxşı bilirsən. Kimdən? Yox. Mən dünən az qaldı ki, mən sümə skoru gələ. Mən bu dəvimdir. Anna, özünü ələ al. Məncə, özünü ələ al. Bu qədər dözmüsən. Sən ki, başlanğıcda dedin, mən bu yoldayam. Göydə Allah, yerdə polislərimiz, hüquq mühafizə orqanlarımız və bizimlə sən komandasın. Mən dünən hətta o yerə çatdım ki, Ruhiyyə xanıma deyim ki, mən vəziyyətim ağırlaşır, üz qoruyacağım. Gəldi mi Ruhiyyə dünən ya? Ruhiyyə ilə hər gün danışır. Yox, gəldi dünən. Yox, deməmişəm axı. Yəni, o dərəcəyə çatdım. Çünki mən dünən axşamdan... Anna, niyə gəlmir? Öldürür. Gözümə vurur. Anna, niyə gəlmir? Deməmişəm. Gəlsin, o həmişə gəlir, yanında otururdu. Ruhiyyə xanım özümə hər zaman dəstəkdir, zarım. Yox, Ruhiyyə həmişə yanındadır. Yəni, gəlsin. Mən hələ Ruhiyyənin Annanın arxasından çəkildiyini görmədim. Mən qəsiyyətim pisdir ki, mən acından ölsəm bir insandan heç nə istəmirəm. Heç bir şey. Sər yedin mi sən yemək? Yeməmsən. İndiyənə kimi yeməmsən? Şu hazırlayın bir yemək gətirin Anna üçün. Yəni sənə amma hər günlük xərc verilir də, yəni. Eləyə bilmirəm. Alan yox, pişirən yox. Tələkən də araba işlədə bilmirəm. Onların hamısını həll eləyəcək də araba məsələsində demişəm sənə. Yox, onu demirəm. Sən həqiqətən də Zahir müəllim. Mən ömrü boyu sənin efirindən bir narazılığım yoxdur. Sən mamamı... Amma bilirəm ki, Rafiqdən küskünlüyüm var. Onu mən bağışlaya bilmirəm. Çünki mən sərhədimə o qədər ziyanlar olub ki. Mən ziyanlamışam. Mən dilim ağzımda yanıb. Siz keçirdə, Rafiq bəy, çox... Zahir müəllim, mən böhtan atmışam, səhv danışmışam. İtmiş bir insanda kimin günahı olduğunu araşdırmaq istəyirəm. İndi bugün bir fakt danışacağım. Rafiq bəy, danışacaq. İndi də başını bu tərəfi tutacaq. Tamam, Rafiq bəy, bir saniyə. Yəni, bilirsiniz, əgər biz burada, bilirsiniz, bizim işimiz həm də deyir ki, bir söz var, məsələn, deyək, bir vaza var, onun üçünə biz gül axtarırıq qoymağa, amma əlimizdə vaza fırlanırıq, ayağımız büdürük və vazanı da sındırırıq, həmin o qabı da sındırırıq. Yəni, mən düşünürəm ki, biz hələ gülü tapıb içərisində qoyana qədər, heç olmasa vazı qoruyaq da, qabı qoruyaq. Zahir müəllim, amma vazı bəzən xrustal kimi görsədən də olur. Yox, mən, bilirsiniz, mən indi Annanı iblis kimi də göstərə bilmirəm axı. Mən görə bilmirəm. Baxın, deyir ki, başımın burası tutdu, ac qaldım və s. Anlayıram, digər tərəfin anlayıram. Başa düşdü ki, ac qala bilər. Amma mənim ona bir kəlmə böhtanım olub, bir kəlmə mən ona şər atmışam, yalan danışmışam. Demişəm, ananı sən niyə itirmişsən? Mənə verilən faktlar əsasında demişəm ki, bu yalandır. Amma bizə verilənlər də fakt deyil axı. Zahir müəllim, hamısı da səhv ola bilər, amma əgər bizə verilən informasiyalar, anası barədə, hamı səhvdirsə deməli, bunlar salamat adam deyil.
Ola bilməz hamısı səhv olsun. Biri Rafiq düz bəy, olmalıdır. Ümumiyyətlə deyilən, baxın, ümumiyyətlə deyilən ifadələrin hamısını, bax, dünən bəzi ifadələr oldu ki, onlar efirə getmədi. Bax, onun bu məsələyə nə aidiyyatı var idi? Mənim dediklərim getmədi. Yox, yox. Yox, siz bilirsiniz mən nəyi, siz bilirsiniz mən kim nəyi deyirəm. Bəli, yəni o mənim ünvanıma deyil o sözü. Yox, mən sizə demirəm. Mən ümumiyyətlə deyirəm ki, yəni insana bu qədər də üzərinə getmək düzgün deyil düşünürəm ki, və onun bu məsələyə aid olmayan məsələlərin müzakirəsi də mənə elə gəlir ki, lazım deyil. Zahir, çünki mən bir günahım, bir səhvim olsa mən burada gəzmərəm. Mən sırf anamı axtarıram. Valla sənin bir günahın yoxdur ana. Sən bir dənə bura gələndə əzəldən mən dedim də sənə. Hər şeyi açdı. Mən dünən Tərənə xanıma elə bir şey çəkib atmışam ki, onu görən deyəcə, anla sən bu cür necə qalırsan? Ayağının yaralarını deyirsən. Çirk. Onu mən eləmişəm, Zahir müəllim. Zahir müəllim. Rafiq bəy, bunun sizlə nə əlaqəsi var? Adam dərdini danışır. Bu insanın fiziki ağrıları var, anlayırıq, ağrıyır. O, bura gələndən sonra yaranan bir çirk deyil. Bu illər boyudur. Bu adamda fiziyoloji, xarakterik xəstəlikdir də. Ayağında çirk olması. Rafiq bəy, niyə bu nə olub sizə? Biraz yumuşalıb. Çünki mən bu gün mənə elə bir informasiyalar deyilib ki, və mən maskalana bilmirəm. Yəni yalandan gülüb qulaq asa bilmirəm. Bu mənim peşəmdir, Zahir müəllim. Siz aparıcısınız. Siz insanlarla danışanda peşə sərhəddini, insanlara hörmət həddini özündən də tələb edirsiniz ki, özünə də hörmət elə. Amma mənim peşəm insanın sifətinə baxanda bu nəyi doğru deyir, nəyi yalan deyir, nəyi gizlədir, axı görə bilirəm. Və mən ona üzünə baxıb mütəmadi olaraq davamlı tabi ola bilmərəm. Və bu gün mənim üçün bir çox maraqlı bir faktlar var ki, 150, 160 gündən sonra bəlkə də bu birinci gün bizə deyilməli idi. Amma 160 gündən sonra biz bu, baxın bu konfliktdə, anlayın mənim deyək də, cua ki, mən onun üçün hədəfəm. Bu həddə gəlib çatmağın səbəbi onun bizə deyəcəyi informasiyaları bizim məlumatımız olmaya bizim tapbağımızdır. Mən düşmüşəm Zümrüd xanım axtarmaq üçün informasiya axtarıram. Tanımadığım insanlardan biri qərəzli deyir, biri ona ziyan deyir, biri yalan deyir və bu mənə lazımdırmı? Mən Zümrüdü tapmaq üçün informasiya axtarıram. Əlbəttə onun içində mənim səhvim də olacaq. Əlbəttə olacaqdır. Doğrusudur, amma səhvim də, doğrum da onun baxın, xeyrinədir. Bizim səhvlərimiz bizə verilən informasiyaya görə istiqamətlənir. Sənin səhvin yoxdur, biz, doktor. Biz nədə səhv eləyə bilərik ki, bizə verir informasiyanı kimsə, məsələn, X adam. Deyə X adam, belə bir informasiya var. Araşdırırıq, danışırıq, mülahizələrimizi söylüyürük, səhv çıxır. Çünki o verilən informasiyaya görə mülahizə söylüyürük. Dünən sizin dediyiniz ikinci bənddə, bəli, mən etiraf etdim ki, şübhəm yoxdur. Amma bəli. Əvvəllər mən şübhə eləyirdim bəli. Ki, budur, budur, budur. Əvvəllər amma şübhəm yoxdur, bu o demək deyil ki, onun günahı yoxdur, onun əli yoxdur. Şübhəm digər informasiyaya nisbətən azdır. Bitdi. Amma mən demədim ki, ananı sən öldürmüsən. Zahir müəllim, əgər insan nəyisə... Yox, ümumiyyətlə o cümlə burada heç yerdə səslənməyib ki, və səslənə də bilməz axı. Nəyisə gizlədirsə və digər adam, o adamın o gizlətdiyinin yaxına gedirsə, həmişə pis adam o adam olur. Çünki mənim gizlətdiyim yeri sən tapırsan. Zahir müəllim, mən ona görə bugün pis adamam və mənim bir qərəzi, sabah siz deyin ki, efirə gəlmə, mən çıxıb gedəcəm, nəyimə lazımdır? Yox, estağfurullah, mən söhbət ona, biz burada fikir, Rafiq bəy, biz burada, əvvəla, mənim xoşum gəlməyən şey həyatda, hər kəs mənim xasiyyətimi bilir. Məsələn, mən deyəndə ki, bu kağıza yazı yazılıb, yaxşı yazıdır, kimsə bunu təsdiqləyəndə mənim xoşum gəlmir. Mən xoşlayıram fikir mübadiləsi olsun, fikir ayrılığı olsun. Müzakirə getsin və müzakirə nəticəsində də həqiqət ortaya çıxsın. Bu obyektiv yanaşmadır. Bugün mən sizə bəli. Deyim ki, Rafiq bəy, siz mənim dediyimi mütləq təsdiqləməlisiniz. Yoxsa mənim xoş, əstəfurullah. Ananın mənə belə münasibəti mənə maraqlı deyil. O qərəzli də ola bilər. Aydındır. Və aydındır. Mənim sözlərim ona ziyan da ola bilər. Aydındır. Amma aydındır. Mən burada şey mən açmıram ki. Dünən burada gedən bəzi informasiyalar, bəzi fikirlər var idi ki, onlar xoşa gələn deyil. Getmədi, siz bilirsiniz mən nəyi deyirəm. Bilirəm, o xoşa gələn deyil. Mənə aid deyil idi. Mənim ağzımdan çıxan sözlər deyil. Mən sizə demirəm ki, bu sizə aid idi. Yəni o efirə getmədi. Gülnar xanım tərəfindən səsləndirildi. Anlayıram, bəli. Razıyam. Gülnar xanım tərəfindən səsləndirildi və bu xoşa gələn ifadə deyil idi. Lazım da deyil idi. Bunun burada məsələyə bir aidiyyatı var idi mı? Rəvan var idi mı bir aidiyyatı? Yox. Ola bilərdi məsələyəti? Zahir müəllim, ola bilərdi bəlkə də deyə bilmərəm. Yəni, Zahir müəllim, amma... efirə aidiyyatı yox idi, amma Zümrüdün itməsi ilə bağlı bu və digər formada aidiyyatı var. Efir üçün deyiləcək sözlər deyil, anlayıram. Bəlkə də heç amma aidiyyatı var. Mən sizə bugün bəlkə ilə danışacağım. Heç məncə də var.
ağlına gelmeyen bir adamın da bu işte el olabilir. Ben dünən onu söyledim ki, bak biz araştırmalarımızda, müzakirelerimizde, mülahizelerimizde, dünən ben ona göre deyirdim ki, şəxsləri danışa danışa gələk, Rafiq bəy. Bəs mən sözüm oydu ki, biz şəxslərdən danışa danışa gələk. Fikir ayrılır, başka yere gelir. Fikir ayrılır, başka yere gelir. Dünən ben fərdin üzerine ne kadar gelmiş olsam da, şəxsiyyətin üzerine ne kadar getirmeye çalışsam da hadiseleri, ama şəxsiyyətin üzerinden aralanıp gedirdi tamam başka bir istiqamətə. Mən demək istəyirdim ki, 5-ci günü də o qədər gözəl saydın hamısını ki, bax o fikirləri dedin ha, ki bu var, bu var, bu insanlar, bunlar, bunlar, hamısından məxrəclərində şübhəmiz var. Gəlin biz ümumiyyətlə, mən bugün nəzərə alıram, düşünürəm ki, biz ümumiyyətlə adlar çəkmədən, məsələn, ehtimal eləyək ki, Annanın anasına nə ola bilər? Baxın. Zahar bəy, bir də bir şey demək istəyirəm. Gələcək, bir dənə üzr istəyirəm mən, Rəvan. Hə, de fikrini, de. Anna, bəzi şeyləri yaxşı başa düşsə daha yaxşı olar ki, bir insanın itkisi varsa ortada, təbii ki, onun ətrafında olan hər kəs şübhə altında ola bilər. Hər kəsdən şübhələnəcək. Bəli, ona görə ki, bir atalar insana deyir, mal gedir zərər bir yana, verən yalnız öz ətrafındakılar ola bilər. Mal gedir bir yana, iman gedir min yana. Bəli. Bir neçə ehtimallarımızı yazacağıq. Bir, Annanın anasına nə ola bilər? Birinci. Zahar mən bir məsələni... Deyəcəksiniz indi. Rafiq bəy desin, zəhmət olmaz. Zahar mən, birinci ehtimal... Birinci ağlımıza gələn. Annanın məişətindən, yaşam tərzindən çıxış eləyərək, ananı itirərək, tək qalmışam deyib pul yığmaq. Mən onu demirəm. Ehtimal bu düzgün deyil. Yox. Annanın anasının başına nə gələ bilər? İcazə verin, mən deyim. Nə gələ bilər ehtimalımız? Xahiş edirəm. Siz yenə getdiniz ora. Lütfən. Bax, mən sözümü deyəndə deyirsiniz ki, Zahar, mənim onunla nə işim? Amma yenə gedirsiniz o siqmətə. Annanın məişət... Yox, mən sizi anlamadım. Anlayıram. Tamam, tamam. Ay, elə TikTok-da pul əsib, yel əsib qoz tökülübdür. Kimdə bu saat o varmı? TikTok təzə-təzə çıxandaydı, cəmaata şirpişi, at eşeyi atırdılar. İndi heç nə atan yoxdur. İndi güldən başqa, dondurmadan başqa insan varlar. Valla, Allahım şahit olsun, heç ardan heç nə yığmıram. Bir, nə ola bilər Annanın anasına? İcazə olar, mən deyim nə ola bilər. Birinci. İlk öncə Zahar mənim qeyd etmək istəyirəm ki, Anna xanım burada fikir mübadiləsi aparır, amma heç kim onu ittiham eləmir. Sadəcə olaraq informasiyalar nəticəsində biz burada müzakirələr aparırıq. Hamında tamam, fikrinizi alın. Birinci nə ola bilər? Birinci mən elə biləm, avtoqəza nəticəsində yas yerində olubdur. Bəli, avtoqəzadır. Və hal-hazırda da haradasa sağ saxlanır. İkinci, Kübra xanım, buyurun. Baxın. Ehtimal. Mənim ehtimalım da çox fikirləşirəm. Avtoqəza da ola bilər. Doktorun da fikrində birinci vardı, amma mənə elə gəlir ki, o kiminsə həyatına girib, nəsə götürüb və dəfələrlə olduğuna görə o kətdə kimsə onu ya lapatka ilə, ya lomla, acıqla, belə acığını çıxmaq xəsarət. Üçün. Xəsarət yetirib Rafiq və bəy. Onu itirib. Hoş gəldin qızım. Zalməm, orada o qəza və xəsarətlə mən haradasa düz versiyalardı, amma mənim fikrimə görə gəlin adını müəmmalı da olsa itirilib, belə qoyaq, itirilib. Yəni, mən inanmıram ona kimsə o kənddə və digər kənddə ehtiyat və ehtiyatsızlıqdan xəsarət eləsin. Ona mən inanmıram. Qətiyyən inanmıram. Ehtiyatsızlıqdan da. Ehtiyat və ehtiyatsızlıq. İnanmıram. Ehtiyatsızlıqdan. Çünki bir qapıya 3-4 dəfə girərsə, mənə məlumat veriblər. Bax, o qadın yatdığı yerdə bir qadının ayna bəndində yatıb, küçə darvazası da bağlı olub. Birdən görüb ki, burnunun yanında nəfəs var. Gözünü açanda zümrüdü görüb. Və dəhşətli dərəcədə qorxub. O adam bizə şər atır. Dünən Anna xanım dedi ki, anası çox sağlam bir adam idi. Yox, o yox, sağlam qadın olmayıb lütfən, o. Rafiq bəy, baxın. Xayiş edirəm, lütfən, siz, eşitdiyimi deyirəm. Mənim bu həyatda, mənim Rafiq bəy, tanıdığım psixologlar arasında ən hörmət etdiyim sırada birinci yerdəsiniz. Bunu cəsarətlə deyirəm. Sağ olun. Bunu biləsiniz. Və ümumiyyətlə sənətinizə, peşəkarlığınıza mənim sözüm yoxdur. Amma hadisələrin gedişatı, komentariyalar, müzakirələr və rəylər, Annanın adekvat olmayan cavabları, agresiv cavabları, anlamazlıqdan doğan münasibəti sizə agresiv eləyə bilər azacıq, eləyib də. Yəni, mən lütfən xahiş edirəm, peşəkarlığınızdan istifadə eləyərək bu emosiyaları biraz örtək. Biraz örtək. Deməli, gəlirik məsələyə. Qəza, xəsarət,
itirilmək, itmək də deyək öz başına. Yox, itmək demirəm. Gəlin yazaq. Gəlin yazaq, çünki bunları tək-tək müzakirə edirik. Zahir müəllim. Mümkün deyil. Axı o itə bilməz. İçsəydi indiyə qədər bilinərdi. Ehtimal olaraq yazaq, itmək. Real ehtimal deyil. Qadın itməz. Yox, itməz. Özü. Yox, bir də bir şey var. Annanın səhər tezdən anasını yola salandan sonra... Daha hansı ehtimallar ağlımıza gəlir Kübra xanım? Hə, Anna dedi ki, anam məndən kömək istədi. Bax, mən ondan şübhələnirəm ki, bəlkə o anda o ananı kimsə maşına soxub aparır. Və o qışqırıb ki, anna, mənə kömək elə. Bu mənim ürəyimdə qalıb, ola bilər. Məncə siz bunu təsadüfən demədiniz. Bizim informasiyalardan gəldiyimiz məntiq daha çox uyğundur ora. Mən neçə dəfə bura əlavə elədiyiniz fərqli, əlavə eləyəcəyiniz fərqli bir istiqamət varmı? Qəza, bu hansı ki bir avtomobil qəzası ola bilər, sırf bunu avtomobil qəzasına bağlayırıq. Ancaq avtomobil qəzasına. Xəsarət kiminsə evində, həyətində və ya ümumiyyətlə mübahisə zəminində, kənddə, kənddən kənarda, yolun ortasında, haradasa insan tərəfindən ehtiyatsızlıqdan və ya qəsdən törədilmiş xəsarət. O zaman ora birini də əlavə edin, Zahar bəy. Planlı şəkildə gizlədilmə. Mən gizlədilmiş yazmışam. Hə, gizlədilib yazmışam. Yox, ona... Beşinci yerdə gizlədilib belə yazmışam. Ondan boğaza yığılan adam olar. İstəməz ona ziyanlıq eləsə, amma acığından bir baxın, vurar, amma tamam. Tamamilə arvadı öldürə bilər. Bunu mən ortaya qoymaq istəyirəm əslində. Qoy da, mən də istəyirdim deyək. Ki hamı görsün bax, elə şəkilin altına qoy. Bir bəri tərəfdən. Bax, buradan. Gizlədilmək, hamı görürmü? Lövhəni hamı görür. Gizlədilmək, itirilmək. İtirilmək məqsəd yönlü. Deyilmi? Biz burada çox müzakirə edilmiş. Bəli, Zahir müəllim. İtirilə bilər, qəsdən. Zahir müəllim, tək orada, bax, mən bir məsələni toxundum. Pul yığmaq deyil ki, indi mən deyəcəyim sözlər var. Digər məsələlərə görə də itirilə bilər. Amma məqsədli, müəyyən müddətə, amma o müddət uzanıb. Müddət uzanıb. Sizcə itirilməklə sizin dediyimiz, bu bir ay yazdığımız gizlədilmək arasında eyni bir şey var mı? Eynidir, bəli, bəli, bəli. Mən itirilmək burada sağ olmamaq ehtimalı ilə itirilmək kimi düşünürəm. Amma gizlədilməyi hələ də sağ olmaq ehtimalı ilə düşünürəm. O iki fərziyyədə biraz ehtimalım, yəni qərara gələ bilmirəm. Sağdır, sağ deyil deyə bilmirəm. Yəni nədənsə mən onun, yenə deyirəm, əbəs yerəmi bizə nəyə görə mesaj gəlir ki, siz proqramı bitirəndən sonra Anna nanası ilə bağlı xəbər çıxacaq ortaya. Allah eləsin. Dünən bir şey eşitmişəm, bir söz deməyəcəm hələlik. Siz icazə verəndə deyəcəm. Yəni orada bir spontan yazıq bir söz olub. Və mən oradan irəli gələrək düşünürəm ki, onun sağ qalmaq ehtimalı mənim düşüncəmə görə çox azdır. Çox az. Çox azdır. Dünən müəyyən çox aidiyyatı ciddi bir yerdə bir söz işlənilib. Aidiyyatı bir adam tərəfindən ki, bəli, yəni onun sağ olma ehtimalına mən inanmıram. Artıq inanmıram. Çox rəsmi bir yerdə işlədilib. Yəni bu sıradan olan, doktor, bizə zəng olan bir yerdən deyil. Yazılı qaydada olan bir şeydir ki, sağ olmağına ehtimal etmirəm artıq. Çünki harda kim onu mən ehtimal etmirəm, tək sağ olsun. Də, tək sağ olsun, amma sağ olmağı o sözdən sonra, yəni o söz boşuna deyiləcək bir söz deyil idi. Yəni, sağ olmağın inana bilmirəm artıq. Və mən əvvəllər fikirləşirdim ki... Zavrı heç yerdə tutub saxlamaq olmaz. Mən onu əvvəllər fikirləşirdim ki, düzdür, Kübrə xanım düzdür, yanaşdı ki, saxlamaq olmaz. Amma onu o halda saxlamaq olardı ki, o xanımın saxlandığı yerə Anna xanımın nüfuzu var. Anna xanım ora zəng vura bilir. İdarə, o halda, bacısının yanında, Şəmkirdə, digər yerdə saxlanıla bilərdi ki, Anna'nın oran əlaqəsi var ki, mama, sakit otur, dur, elə bu halda. Mənim düşüncəm budur ki... Valla o sakit otur desə də oturmayacaq. Bəli, sağ qala bilərdi. Sağ amma bizim o nöqtələrdən biraz məlumatımız demək olar ki... Ümumiyyətlə mənim Şəmkirdən heç bir məlumatım yoxdur. Və heç Qəbələdən də qəbələdən məlumatımız yoxdur. Məlumatım bax, yoxdur. O biraz mənə tərəddüd yaradı. Nədənsə nə Qəbələdən, Anna gilin qohumları şey, kimlər var Qəbələdə? Bacısı. Həlimə deyəsən. Həlimədir. Üçü bacım var. Hə? Həlimə. Həlimə. Bəli, bir bacım vardı. Vardı ana o. Birdir. Qəbələdə... Ata bir, ana ayrı. Hansı atanla? Bu həlimə. Kişi, sən doğma atanla. Bəli. Bəs yalnız onların... Bəs yaxşı, Qacarın bacısıdır o. Doğma bacısıdır. Hə, Qacarla ata birdilər. Hədə Qacarla ata bir, ana birdilər. Sənlə ata bir, ana ayrıdılar.
Tamam. Zahar bəy, hətta mən düşünürəm ki, əgər o həqiqətən itirilibsə... Bura bir ehtimalınız var mələbə edirəcək? İtirilibsə, saxlanılırsa, orada efirlə bağlı heç bir məlumatlar da yoxdur. Hətta TV də yoxdur ki, orada baxa bilmirəm. Bəlkə də xanım baxsa, özü də bir məlumat verərdi. Düşünmürəm ki, o baxa bilsin. Yox, o baxa bilməz. Qısa bir aradan sonra biz buradayıq.